Milli İncəsənət Muzeyində Azərbaycan Respublikasının Adn medəniyat naziri Anar Kərimov ilə ölkəmizdə fəaliyyət göstərən televiziya kanallarının rəhbərlərinin görüşü keçirilib. Görüşdə Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin rəhbəri Rövşən Məmmədov, Real televiziyasının rəhbəri Mir Şaynagayev, İctimai televiziyanın rəhbəri Balaçiç Qasımov Space televiziyasının rəhbəri Kamil Şahverdiyev, Xəzər televiziyasının rəhbəri Murad Dadaşov, Azad Azərbaycan televiziyasının rəhbəri Azər Xəlilov, CBC televiziyasının rəhbəri Vüqar Xəlilov, Airbet televiziyasının rəhbəri Radiq İsmayilov və Lider televiziyasının nümayəndəsi Nasxan Bağrova iştirak edib. Əvvəlcə görüş iştirakçıları Milli İncəsənət Muzeyinin Azərbaycan İncəsənəti minilliklər boyu adlı daimi sərgisi ilə tanış olublar. Sərgidə nümayiş olunan miniatür əsərlərə baxış zamanı Nazir Anar Kərimov Dövlət başçısının sərəncamı ilə bu ilin ölkəmizdə Nizami Gəncəvi il elan edildiyini, eyni zamanda ötən ilin 16 dekabrında Türkiyə, Azərbaycan, İran və Özbəkistanın birgə hazırladığı miniatür sənəti mədəni elementinin UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edildiyini diqqətə çatdırıb. Sərgiyə baxışdan sonra görüş dəyirmi masa formatında fikir mübadiləsi ilə davam edib. Anar Kərimov bildirib ki, rəqəmsal platformaların daha çox vüsat aldığı bir vaxtda statistika göstərir ki, ənənəvi media vasitələri öz mövqelərini qoruyub saxlamaqda davam edir. Bu gün televiziyalar ictimai fikirin formalaşmasında müstəqil dövlətçiliyimizin təbliğində mühüm rol oynayır. Bunun ən bariz nümunəsini biz 44 günlük vətən müharibəsi zamanı televiziyalarımızın fəaliyyətində görə bildik. Daha sonra Anar Kərimov Mədəniyyət Nazirliyi sistemində həyata keçirilən istiadatlardan söz açıb Televizya rəhbərləri müəyyən məqamlarla bağlı fikirlərini bölüşüblər. Qeyd olunan məsellərə münasibət bildirən Nazir yaxın zamanlarda verilən təkliflər üzrə işçi qrupunun yaradılacağını və bu istiqamətdə artıq müəyyən addımların atıldığını deyib. Sonda Nazir Anar Kərimov səmimi və faydalı fikir mübadiləsinə görə televizya rəhbərlərinə öz təşəkkürünü bildirib.